İsmayılıda kənd təsərrüfatının bir sıra unudulmuş sahələri yenidən dirçəlib. Kənd təsərrüfatının hazırki vəziyyəti və qarşıda duran vəzifələrə həsr olunmuş müşavirədə çıxış edənlər bildirib ki, kənd təsərrüfatı sahəsində çalışan iş adamlarının, sahibkar və fermerlərin fəallığı sayəsində əkin dövriyyəsinə qaytarılan sahələrin sayı artıb. Taxılçılıqda ötən ildən xeyli artıq məhsul götürməyə qarşıya məqsəd qoyulub. Barmaqçılığın inkişafı ilə əlaqədar rayona 11 min tut tingi verilib. 120 qutu toxumdan barama yetişdiriləcək. Fındıq bağlarının sahəsi isə 2000 hektara çatdırılacaq. Müşavirədə iştirakçıların təklifləri, mütəxəssislərin məsləhətləri dinlənilib və müvafiq tədbirlər müəyyənləşdirilib.